Bey, tebrik ederim sizi. İnanabilmirəm. Həqiqətən inanabilmirəm. 60 illik yubiley. Mühteşem. Tebrik ederim Arif Bey. Çok sağ ol Seyşan, minnettarım. Çok Özünüzə nə sağ arzu olun. edirsiniz Arif Bey? Özümə vətənə dönmək, özü hamımız birlikdə. Bizim bütün bir komandamız var da. Real olarak biz Sevinç Xan bu illərdə bir komanda olduq. Hesab edirəm ki, gözəl komanda, gözəl vətəni sevən, vətəni bilirsiniz, nəsə ölkədə dəyişmək istəyən adamların bir komandası. Və mən istərdim ki, bu komanda gələcəkdə də bax belə möhkəm olsun. Biz bu yolu davam edək. Sizin sahənizdə tutaq ki, mən özümü də bir bu siyasi yolda özüm-özümü görürəm ki, açılış baş verir. Tutaq ki, mən bu günləri daha sərbəst özümü hiss eləyirəm, daha sərbəst danışıram. O cümlə sizin verilişləriniz sayəsində biz o deyirik. Mən özüm görürəm ki, bu istiqamətdə irəliləyiş olur və əlbəttə ki, bu istiqamətdə sizin də dəstəyiniz, elə kanal açmaqda da sizin tövsiyəniz var idi. Mən bilirsiniz, vətənə dönmək. Biz demokratik məkanlarda yaşayırıq da. Həmən bu söhbətə uyğun olaraq da biz deyirik ki, bax bu torpaqda yaşayan insanlar xoşbəxt yaşasınlar. Torpağın, ərazisinin heç bir əhəmiyyəti yoxdur. Onun, bilmirəm, dağlarıdır, çaylarıdır, meşələridir. O meşələrdə, dağlarda, çaylarda yaşayan Azərbaycan vətəndaşı firavan yaşamırsa, dərd içində yaşayırsa, onun başının üstündə polis damğası varsa, bu bizə belə ölkə lazımdır. Biz deyik, bizim ölkəmizdə Azərbaycanlı xalqı bizim xalqımız xoşbəxt olsun. Qorxuda olmasın, başı aşağı olmasın. Ata ailəsinin qarşısında gözü aşağı olmasın. Balaların qarşısında gözü aşağı olmasın. Ona görə də bizim məqsədimiz vətənə qayıtmaq. Mən gözəl, Belçika, siz Amerikada yaşayırsınız, demokratiyanın beşiğində, mən də Avropada. Amma yenə də biz özümüzə qıymırıq. Mən düşünəndə ki, mən burada bir azad məkanda yaşayıram, amma mən düşünəndə ki, orada yaşayan bizim bacı qardaşlarımız, bizim belə bir əziyyət altında yaşayırlar. Yalanlar diktaturalar. Bu günləri ən böyük problem odur ki, yalan diktaturalar xalqları aldadaraq onları istismar edir. Putinlə danışanda böyük Rusiyadan danışır. Putinlə danışanda bilmirəm, qərbin təhlükələrindən danışır. Amma ölən, bədbəxt olan həmən bu Rus cəmaatidir. Az qala 1 milyona yaxın artıq Rus əskəri Ukraynada ölüb, məhv olub. Və kimlə müharibə aparır? Dini eyni olan, dili yaxın olan, min dənə yaxın, yəni düz deyil, kimsə deyə bilər ki, belə. Amma ki, həqiqətən də, bax gör, həmən Ukraynalıları məhv etməklə öz ölkəsini də məhv edir. Və nə ilə bu diktaturalar özlərini elə bil şey eləyirlər? Yalanları yaymaqla. Bunlar yalan yayırlar, bilmirəm, şeydən danışırlar, dəyərlərdən danışırlar, bizim dəyər. Nə dəyər? Sənin hansı dəyərin ola bilər ki, sənin bu ərazidə yaşayan xalq bədbəxtçilik içindədir, əziyyət içində, zülm içində, polis dəyənəyi altında, bandacilin biabırçılıqları altında, bizim o tərtər hadisələr, bu bizim üçün böyük bir ləkədir. Bakının ətrafında baxıcı gözünə, keçən dəfə biz bu barədə danışdıq, Bakı kəndlərində cəmaata bir açıq hava altında bir həbsxana yaradılıb. Həbsxananın da yanında bunlar, mən deyirəm, o Sibir şıllaq atma bir məkanı yaradılıb. Mən bunu istəmirəm. Biz deyirik, bizim məqsədimiz ölkəmizə qayıdıb və bu xalqı xoşbəxt eləmək üçün bir komanda ilə qayıtmaq və qalib qayıtmaq. Bunu da biz gizlətmirik. Məqsədimiz budur və inşallah da bu olacaq və düşünürəm ki, yaxın vaxtlarda olacaq. İnşallah, inşallah Arif bəy. Ona görə sağlamlıq, xoşbəxtlik. Bir də nəvələr arzu edirəm sizə. Biz edirəm ki, uşaqlar da kömək edərlər bizə bu məsələdə. Biz baba xoşbəxtliyi də arzu edirəm. İnşallah ki, o da olar. Neçə belə yubileylərə Arif bəy. Təbriklər. Sağ olun, təbriklər.
Minnətdaram, sağ ol. Sağ ol.